Yusuf, necəsən? Yaxşıyam. Yusuf, eşitdiyimə görə çoxlu bədii ədəbiyyat oxuyursan, kitablar oxuyursan. Bəli, müəllim. Adlarını çəkə bilərsən? Bəli, müəllim. Qeydiyyat Kipling, Mauli, Arthur Conan Doyle, Baskervillerin iti, Daniel Defoe, Robinson Crusoe, Herakl'ın 12 qoçaqlığı, Rafaello Giovannioli, Spartak, Edgar Rice Burroughs, Meymun qəbiləsindən Tarzan, Jules Verne'in 15 yaşlı kapitan, Mark Twain'in Tom Sawyer'in maceraları, Vladimir Galaktionovich Kovalenko çox çalgıcı, Richard Gabriel Hannibal, Jules Verne'in 20 milyon sualtı ilə, Astrid Lindgren, Balaca və Carlson, Victor Hugo Səfillə, Agatha Christie, Mavi Qatarın Sirri. Yaxşıdır. Demək sən sualsız hesabsız bədii əsərlər oxuyursan. Sən hələ 5-ci sinifdə oxuyursan, elədir. Bəli. Sənin bu kitab oxumağa marağın hardandır? Necə olub sən belə kitab oxumağa bu qədər həvəsin olub? Hardan yarandı bu? Mənim kitab oxumaya çox xoşumdur. Evinizdə kitablar olub da? Bəli, məndə. Baban kitab oxuyardı? Xeyr, məndə. Hə, sizdə kim kitab oxuyar? Sən o kitabları hardan əldə eləmişsən? Oyaldan almışam. Almışsan, hamısını oxuyursan, hə? Bəli, məndə. Ay, sağ ol. Mən görürəm, sən həddindən artıq, həm də yaşından irəli olan kitablar oxuyursan. Sənin kitab oxumağa marağın böyüdür. Və eşitdiyimə görə şeir də yazırsan, nağıl da yazırsan. Məsələn, nə yazmışsan? Axırıncı dəfə hansı nağılı yazmışsan? Məlim, mən qanaətçillik hekayəsini yazmışam. Qanaətçillik? Bəli. Sonra eşitdiyimə görə o əkinçi... Nə idi, belə bir... Əkinçinin çarıqları. Əkinçinin çarıqları kitabını yazmışsan. Demək, hekayəsini yazmışsan da. Ya, nağıldır? Nağıldır. Hə, o nağıl necədir? Biraz danış görək. Əkinçinin iki dən çarıqları var imiş. Sonra da əkinçi ən... Çarıqların adı... Çarıqların bir dənsinin adı zinnət imiş, bir dənsinin adı zəhmət imiş. Əkinçi zinnəti istəyirmiş, zəhməti... İstəmirmiş. Sevmirmiş, hə. Axırda zəhmət gedib başqa yerlərə. Sonra axırda əkinçi işə gedib, zəhməti axtarır, görür ki, zəhmət yoxdur. Axırda zəhməti axtarıb tapır. Deyir ki, zəhmətkar bura zəhmət deyir ki, mən səninlə danışmıram. Sən məni sevmirsən. Axırda sonra da əkinçi deyir ki, gəl bağışa. Sonra axırda bağış illə. Zəhmətlə? Barışır da. Bəli, müəllim. Elə heç bu qədərdir, yoxsa sən qısa danışdın? Müəllim, çoxdur. Qısa danışdın, hə. 4-5 hissəsi var. Ayca. Sən indi bunları yazıb nə edirsən, nə fikirləşirsən? Bu uşaq nağılları yazmaq çox yaxşı şeydir. Bax, bizim uşaqların uşaq nağıllarına böyük ehtiyacı var. Çünki kitablarımızda xarici ölkələrdən götürülmüş Əcaib nağıllar var, cinlər haqqında, şeytanlar haqqında, iblislər haqqında. Amma mən 5-ci sinif dərsində indi əcaib heyvanlar haqqında bir nağıl vardı. Oxudum uşaqlara, amma uşaqların yaşına heç uyğun olmayan, onlarda vahimə yaradan nağıllardır. Ona görə də bizim Azərbaycan uşaqlarının, yaxşı Azərbaycan nağıllarına ehtiyacı var. Sən çalış, o nağılları yaz. Və məktəbdə oxuduğun dövrdə o nağılları kitab halında çap eləyək, uşaqlar istifadə eləsinlər. Elə deyək. Sənin başqa hansı fənlərə marağın var? Azərbaycan dili, riyaziyyat, ingilis dili, ədəbiyyat. Aha. Evdə sənə kömək eləyən olur dərslərində? Bəzən mənə anam kömək eləyir. Aha. Məktəbdə necədir? Dərslərin yaxşı keçir? Bəli, müəllim. Müəllimlərdən narazılığın yoxdur? Xeyr, müəllim. Burada sənə bildikləri bir sənə öyrədirlər də? Bəli, müəllim. Ay, sağ ol. Sən indi gələcəkdə yaxşı oxumaq fikrin var da, savadı artırasan, yaxşı oxuyasan, gələcəyin kitab yazarlarından biri olasan. Belə bir fikir, ideyan var? Bəli, müəllim. Hə. Uşaqlar, alqışlayın.